Mətən ordumuzun uğurları hər birimizi sevindirir. SSR xalq artisti Zeynəb Xanlarova da o ümiddədir ki, Azərbaycan silahlı qüvvələri tezliklə bizə qələbə sevinci yaşatacaq. Zeynəb Xanlarova o sənətkardır ki, ana vətən can vətən deyərək, yarım əsrdən çox fürsəsiylə Azərbaycan mədəniyyətini dünyada təbliğ edir. O, təkcə xoş günün sənətçisi deyil. Vətənin ən çətin günündə də xalqla birgi olub. Sənəti ilə yanaşı, ictimai xadim kimi haqq səsini ucaldıb. Ermənistan Azərbaycan Dağlıq Qarabağ münaqişəsi yaranan gündən əfsanəvi müğənni Qarabağ həqiqətlərinin carçısıdır. O, şəhidlərə ağı da oxuyub, dinləyicilərinə qalmaz belə, qalmaz dünyada deyib. Bugün isə Zeynəb xanım da hamı kimi sevinç içindədir. Şanlı ordumuzun əks hücum əməliyyatında qazandığı uğurlar hər bir azərbaycanlı kimi ona da böyük ümid verib. Açığın deyim sizə, mən sevincimin həddi hüdudu yoxdur. Mən həmişə xalqımla, mən həmişə xalqım demişəm. Mən düşmən qabağına çıxıb mən xalqım demişəm, Azərbaycan demişəm. Onun sənətini dost xalq da sevir, düşmən də. Sənətkar elə mədəniyyət müharibəsində də həmişə öndə olub, düşməni susturub. Olub ki, mən Amerikada oxuyanda iki erməni çıxıb bu mahnı ilə oynayıb və gəlib qulağıma pıçıldayıb, bizdə taqsır yoxdur, Zeynəb xanım, düz deyirsiniz, Qarabağ sizinkidir, bizim deyil, bizim deyil, belə deyib. Ermənin ağzından mən bu sözləri eşitmişəm. Zeynəb xanımdan qələbə günümüzdə hansı mahnını ifa edərsiniz sualına cavab da aldıq. Əziz yayım Qarabağ, Şəkil Şirvan Qarabağ. Zeynəb Xanlarovanın bu ifasını tezliklə Şuşada dinləmək ümidi ilə kimin buna sözü var, sözü var. Ülviyyə Heydərova, Azad Sehracoğlu, Mədəniyyət Xəbərləri.